Videonu izlemezden evvel beğenmeyi ve abone olmayı unutmayın. Azərbaycan ordusunun Daşkəsən, Kəlbəcər və Laçın rayonları ərazisindəki bəzi mövqeləri, sığınacaqlar və dayaq məntəqələri, müxtəlif çaplı silahlar, o cümlədən minaatanlardan intensiv atəşə tutulub. Bu barədə konkret AZA Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, nəticədə şəxsi heyət arasında itkilər var, həmçinin hərbi infrastruktura ziyan dəyib. Bildirilib ki, Ermənistan silahlı qüvvələrinin təxribatının və ölkəmizin ərazisinə və suverenliyinə qarşı hərbi təhlükələrin qarşısının alınması nəticəsində şəhidimiz var. Mülki işçilərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə Azərbaycan ordusunun bu istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən qəti cavab tədbirləri görülür. Şəhidlərimiz və yaralılarımız barədə hələ ki dəqiq məlumat yoxdur. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.